İstiqamətimiz Qazağadır. 5 ilə yaxın müddətdir sərnişin daşıma üçün istifadəsiz qalan Qazax stansiyası artıq bu gündən, yəni 15 iyun tarixindən istifadəyə verildi. Təxminən 5 saat yarımlıq səyahətimizdən sonra biz Qazax stansiyasında olacağıq. Qazax stansiyasında bizi təntənəli açılış mərasimi qarşıladı. Əvvəllər qatar Bakıdan Qazaxa 8 saat yarıma hərəkət edirdi. Hazırda istifadəmizdə olan qatar bu yolu 5 saat yarıma gətirəcək. Sərnişinlər İsveçrənin Stadler Rail Group şirkətinin istehsal etdiyi Stadler qatarları ilə səyahət edəcəklər. Stansiyanın açılması üçün Akstafa-Qazax yolunun əsaslı təmiri və bərpası həyata keçiriləndən sonra mümkün olmuşdur. Həmçinin Qazax stansiyasında təmiri həyata keçirilmişdir. Bakı-Qazax-Bakı marşrutunun istismara verilməsi nəticəsində sərnişin daşımalarda nəzərə çarpacaq artım proqnozlaşdırılır. İlkin qiymətləndirmələrə əsasən bu marşrut üzrə illik əlavə 10.000-ə yaxın sərnişinin daşınacağı gözlənilir. Bakıdan Qazax istiqamətinə qatarlar hər gün 8:00 və 18:00-da yola düşəcək. Əks istiqamətdə, yəni Qazaxdan Bakıya getmək istəyənlər isə 8:00 və 16:20-də Qazax-Bakı qatarı ilə Bakıya gedə bilirlər. Bir məqamı da qeyd edim ki, standart yerlərin qiyməti 16 manat 20 qəpikdən başlayır. Nəqliyyat eksperti deyir ki, uzaq məsafələrə qatarla səyahət etmək təhlükəsiz və komfortludur. Azərbaycanın bütün istiqamətlərində demək olar ki, dəmir yolumuz var və bu növ yeni müasir qatarlarla səfərlər təşkil olunması dövrün tələbidir. Zamanla yollar modernləşdikcə, yəni sürətlə hərəkət üçün təşkil olunduqca bu növ səfərlər təşkil olunacaq düşünürəm. Gözlənilən hallardan biri hal-hazırda əsaslı təmir olunan Sumqayıt-Yalama istiqamətidir. Çox güman Xaçmaz istiqamətinə də bu növ səfərlər təşkil olunacaq. Bununla da Qazax rayonunun əhalisi daha rahat, təhlükəsiz və sərfəli səyahət imkanı əldə edəcək.